Şamaxıda qətil hadisəsi baş verib. Əmisi oğlunu öldürməkdə şübhəli bilinən şəxs yaxalanıb. Hadisə bugün saat 7 radələrində Şamaxı rayonu mədrəsə qəsəbəsində qeydə alınıb. Hacıyev Raminin iplə boğularaq qətilə yetirilməsi barədə polisə məlumat verilib. Cinayət əməlini törətməkdə şübhəli bilinən Tural Hacıyev polis əməkdaşı tərəfindən yaxalanıb. Baş vermiş hadisə ilə əlaqədar araşdırma davam etdirilir. Rafiq Həsənov, Elçin Məlikov, Elgiz Abdurrahmanov, Dünya TV.